Bax buranı görürsüz, bura yetər lambartdır. Bax bunlar. Baxın plakatda burada 7-ci mikrorayon Kamal Yaşadıq Sarayın aşağısı. Bunlar maşinikdilər və mənim qızılarımı götürürlər, ödəniş eləmişəm. Mənim qızımı vermiyiblər, vermirlər. Bunlar, baxın, ay cəma, tanıyın bunlar maşinikləri. Yəni bunları görün. Üzünü göstərmirsən sən. Niye göstermişsin? Göstermişsin, sen maşiniksin sen. Sen maşiniksin sen. Niye göstermişsin üzümü? Sen kimi çekirsin? Gelmişim ben kızılımı almağa. Kızım ödeniş vermişim, çekilerim ben dedi. Gelmişim kızılımı senden almağa. Ne kadar koydurmuşum, niye vermişsin benim kızılımı sen? Baxın ay cemaat, ödeniş vermişim özde. Bir saniye. Polis çağırmışam, şimdi polis töküleceği bura. İki gündür bura polis gelir. Yeter lan baktı. Baxın, ödəniş eləmişəm dünən gəlib. Bugün mənim qızımı vermirlər mənim. Əlimi çək oradan. Qızım və qızılarımız burdadır. Baxın. Qızılarımız da çəkin ki, qızımı mənim əlimdədir.